Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qarabağda separatçıların fəallaşması, Vaşinqtonda gedən sülh müqaviləsi üzrə danışıqlar prosesi ilə birbaşa bağlıdır. Bu barədə Kaliber Telegram kanalı məlumat verib. Məlumata görə Qarabağ bölgəsində Rusiya sülh məramlı kontingentinin müvəqqəti məsuliyyət zonasında separatçılar tərəfindən Azərbaycan silahlı qüvvələrinə qarşı yeni təxribatlar hazırlanır. Bu təxribatlar baş verəcəyi təqdirdə sərt cavabla qarşılıq veriləcək. Qarabağda terror fəaliyyətinin fəallaşmasının Vaşinqtonda keçiriləcək növbəti danışıqlar raundu ilə birbaşa bağlı olduğuna dair şübhə yoxdur. Moskva qəti şəkildə Bakı ilə İrəvan arasında sülhün imzalanmasına, xüsusilə də bunun Amerikanın dəstəyi ilə reallaşmasına imkan vermək istəmir. Hesab edirik ki, məhz qanunsuz rejimin terrorçuların mövqelərinə sursat və yanacaqların vaxtında çatdırılmasını təmin edən Rusiya tərəfi onları özləri üçün intihara bərabər olacaq addımlara zövq edir. Maraqlıdır ki, separatçı rejimin ambisiyalarının siyasi cəhdindən alovlandırılmasında Moskovaya Natali Luaza kimi satılmış Avropalı siyasetçiler kömək edirlər. Onlar Laçın yolunun girəcəyinə səfərlər edir və separatçılara dəstəklərini ifadə edirlər. Qərb bəzi siyasetçilerinin kimin gündəmi üzərində işlədiklərini nəzərdə keçirməlidir.